Keçən il ürək damar xəstəlikləri ilə bağlı Yevlax Mərkəzi Rayon Xəstəxanasına 6000 nəfər ambulator formada müraciət edib. Bu ilin ötən dövründə həmin rəqəm 6500 olub. 2014-cü ildə bu xəstəliklə bağlı 400 nəfər stasionar müalicəyə cəlb olunaraq qeydiyyata düşüb. Bu ilin ötən dövründə belə xəstələrin sayı 450-yə çatıb. Həkimlər bu xəstəliyin artmasına əsas səbəb kimi insanların düzgün qidalanmamasını göstərirlər. Onlar insanların qida rasionuna daxil olan yağlı, duzlu, geni dəyişmiş və standartlara uyğun olmayan yeyinti məhsullarının ürək damar xəstəliklərinin artmasına müsbət təsir etdiyini bildirirlər. Həkimlər belə qidaların damarlarda xolesterin çökməsi əmələ gətirdiyini, bunun da damarların funksional qabiliyyətini itirməsinə səbəb olduğunu söyləyirlər. Onlar stres və əsəb gərginliyinin də bu xəstəliyin törənməsinə təsir etdiyini deyirlər. Belə xəstəliklərin qarşısının vaxtında alınması üçün insanların mütəmadi müayinələrdən keçməli olduqlarını bildirirlər. Profilaktik tədbirlər görmək lazımdır ki, insanlar gələcəkdə ağır ürək damar xəstəliklərinə tutulmasın. Onlardan da ən mühümü qida rejimidir, əsəb gərginliyidir, düzgün iş rejimi yaratmaqdır. Bunlar hamısı insan səhhətinə çox ciddi təsir edən şeylərdir. Həkimlər qrip və digər infeksion xəstəliklərin də ürəkdə və damarlarda müəyyən fəsadların yaranma riskini artırdığını bildirirlər. Onlar bu cür xəstəliklərin anadan gəlmə ürək qüsuru olan insanlar üçün daha da təhlükəli olduğunu deyirlər. Belə insanların isə geni dəyişdirilmiş, paketlənmiş və ənənəvi olmayan heyvan mənşəli qidalardan az istifadə etməsi məsləhət görülür. Elmir Həsənov, Cahid Baxşəliyev, Yevlax.